İranda növbəti 127 nəfər koronavirusun qurbanı olub. İrnaya istinadən xəbər veririk ki, İran Səhiyyə Nazirliyinin sözçüsü Kianush Cahanpur ölkədə infeksiyadan ölənlərin sayının 1812 nəfər olduğunu açıqlayıb. O bildirib ki, daha 1411 nəfərdə koronavirus aşkarlanıb və bununla da virus daşıyıcılarının sayı 23049 nəfərə çatıb. Kianush Cahanpur həmçinin 8376 nəfərin koronavirusdan sağalaraq xəstəxanadan buraxıldığını da vurğulayıb.